Mövsümlə bağlı ara ailələrinin Qarabağa köçü başlayıb. Təxminən 20.000-dən çox ara ailəsinin Kəlbəcər və Laçın rayonuna köçürülməsi nəzərdə tutulur. Ötən ildən etibarən illik bal istehsalına Şərqi Zəngəzur da qoşulub. Bununla da Qarabağ Azərbaycanın ümumi bal istehsalının 30%-ni təşkil edə bilər. Elə əbəs yerə deyil ki, ötən il ölkədə 7.000 ton bal süzülüb. Bu həcmin bu il 10.000 tona çatacağı gözlənilir. Bizim düşmənlərimiz uzun illər işğal altında olan torpaqlarımızda kənd təsərrüfatı ilə məşğul olub və Kəlbəcər balını brendləşdirərək dönüb Fransa bazarına, Avropa bazarına yüksək rəqəmlərdə satıblar. Çox şükür ki, biz bugün yenidən o torpaqlara dönürük və bizim görəcək işlərimiz çoxdur. Qarşımızda çox önəmli hədəflər var. Biz Kəlbəcər balını dünya bazarına çıxartmaq, brendləşdirmək istəyirik. 30 illik işğal müddətində ermənilər Kəlbəcər adı altında ərazilərimizdə istehsal edilən balı Avropada satışa çıxarıblar. Bunun qarşısını almaq və Qarabağ balını ümumilikdə isə yerli balı xarici çıxarmaq üçün artıq bir sıra qurumlar hərəkətə keçiblər. Azərbaycan balının xaricə ixracı inşallah yavaş-yavaş başlayıb. Ərəb ölkələrinə bal ixracı olunur və Yaponiyaya bal ixracatı başlayıb. Avropa Birliyi ölkələrinə də bal ixracı üçün artıq zəmin yaranıb. Orada balın ixracına, deyək ki, idxalına qadağalar aradan qaldırılmaq üçün Qida Təhlükəsizliyi Agentliyi müəyyən işlərə başlayıb. Ümid edirik ki, yaxın illərdə Avropa Birliyinə də Azərbaycan balı satılacaq. Onu da deyək ki, artıq 500-dən çox fermer arıcılıq təsərrüfatlarını yaylaqlara aparmaq üçün Kənd Təsərrüfatı Nazirliyinin elektron portalında qeydiyyatdan keçib. Ceyhun Səbahəddinoğlu, Ramin Mehdi, İTV Xəbər.